Tarixə yaxın olmaq insanlara həmişə böyük üstünlüklər vəd edir. Çünki tarix bizə həmişə keçmişin dərslərini xatırladır. Amma bəzi hallarda görürsən ki, o dərsləri yenidən öyrənənlər də artıq elə səhvlərə yol verirlər ki, deyirsən yox, deyəsən bu səhvlər onların artıq daxilindən, öz məramından irəli gələn qeyri-adekvat addımlardır. Bu yaxınlarda artıq biz yenidən görürük ki, Azərbaycan-Ermənistan münasibətlərində yeni bir dönüş formalaşıb. Ancaq o qərarlara ki, biz üstünlük veririk, onlarla bağlı Ermənistan tərəfi bir qədər astagəllik eləyir. Və bu tələsməməyin səbəbi nədir? Nəyə görə Ermənistan elə hesab edir ki, vaxtın itkisi heç bir əhəmiyyət kəsb eləmir? Salam, hörmətli tamaşaçılar. Biz bu günləri artıq müzakirə vaxtında Azərbaycanın tanınmış siyasi analitiki, təhlilçisi və şərhçisi İlqar Vəlizədə ilə görüşürük. İlqar müəllim, xoş görmüşük sizi, xoş gəlmisiniz. Və təbii ki, burada tarixin dərslərindən biz danışırıqsa, həm də yada salırıq ki, 40 ilə yaxın bundan əvvəl, məhz 88-ci ilin noyabrın 24-25-i son Azərbaycanlılar Ermənistan ərazilərini tərk etdilər. Yəni, onlar etnik təməzləməyə məruz qaldılar və bu proseslərdə Ermənistan bütün o, mən deyərdim, qeyri-insani mexanizmlərdən istifadə etdi ki, Azərbaycanlılar oranı tərk etsinlər və 300 minə yaxın bizim soydaşlarımız günün birində həm qaçqına çevirdilər, digər tərəfdən də onlar dəhşətli humanitar problemlərlə üzləşdilər. Bax, bütün bu dərslər hamısı bizə yenidən nəyi xatırladır? Biz axı gərək olub keçənləri həm öyrənək, həm də səhvləri təkrarlamayaq. Amma mənə elə gəlir ki, əksinə Ermənistan tərəfində bax, başqa bir fərqli yanaşma var. Necə düşünürsünüz? Tamamilə sizlə razıyam Tofiq müəllim. Əslində, bilirsiniz, bu son tariximiz onu göstərir ki, hadisələrin bu cür inkişafı heç bir xalqa, heç bir ölkəyə bir fayda gətirmir. Əksinə böyük fəlakətlərlə nəticələnir və yeri gəlmiş ki, onu demək lazımdır ki, Ermənistanın o vaxtki siyasi rəhbərliyinin, sonraki onların davamçılarının etdiyi, törətdiyi cinayətlər İlk əvvəl və onu da demək lazımdır ki, onu da tarix göstərir. Elə Ermənistanın, necə deyirlər, başında sınıb, çünki çatlayıb. Çünki əslində 2-ci Qarabağ müharibəsində Ermənistan ordusunun, işğalçı ordusunun darmadağın olunması məhz bax bu ideyaların, bu cür xülyaların çıxmasından xəbər verir. O ki qaldı, bəli, təəssüflər olsun ki, bu münaqişə əslində 1988-ci ildə yox, ondan qabaqki tarixdə başlayıb. Ötən əsrdə, bəli, bir neçə dəfə biz o dəhşətli hadisələrin şahidi olmuşuz. Təəssüflər olsun ki, bir neçə mərhələni keçərək. Bəli, bizim soydaşlarımız hissə-hissə oranı tərk etməli olurdular. Və 1987-ci ildən artıq başlanan proses 88-ci və 1991-ci ildə tam tamamlanıb. Niyə? Çünki sonuncu Azərbaycanlı məhz 1991-ci ildən, yəni Nüqədi kəndindən, Ermənistandan, yəni indiki Ermənistandan, əslində Qərbi Azərbaycan ərazisindən çıxmağa məcbur olub. Və bu hadisələri biz əlbəttə ki, yadımızda saxlayırıq. Son vaxtlar sənədli filmlər çəkilir və həmin hadisələrin şahidləri danışırlar. Yeri gəlmişkən, indi bax, hal-hazırda gedən prosesdə erməni separatçıların başçıların, banda başçıların üzvlərinlə bağlı olan proseslərdə də o və ya digər şəkildə bu mövzuda hallandırılır. Ona görə də əlbəttə ki, bu bizim tariximizdir, bu bizim cəmiyyətimizin faciəsidir və biz heç vaxt bunu unutmayacağıq. Lakin tarix əslində davam edir, necə deyərlər və indi bu tarixi biz yenə də
ağ səhifədən də olmasa, heç olmasa o yeni səhifədən yazmağa çalışır. İlqar müəllim, bağışlayın məni. Bax, həqiqətən də dəhşətlər baş verdi və qurbanlar tək Azərbaycan, ermənilər də qurban oldular. Faktiki olaraq onlar öz səhvlərinin ucbatından belə deyək də dözülməz vəziyyət yaradaraq özləri də onun qurbanına çevirdilər. Amma indi siz deyirsiniz ki, məsəl üçün yeni bir səhifədən başlamaq olar. İndi prinsipi etibarilə yeni bir ümidverici mühit formalaşıb. Yəni danışıqlar da oldu. Əvvəlcə üçüncü qüvvələr mane olurdular ki, Azərbaycanla Ermənistan arasında, Bakı ilə İrəvan arasında dialoq başlansın. Digər tərəfdən onlar hər bir məsələyə müdaxilə edirdilər və nəhayət bəzi hallarda biz konsensus tapdıq. Məsəl üçün sərhədlərin delimitasiyası məsələsində, sonra hərbçilərin mübadiləsində və s. Amma sizdə elə bir təəssürat oyanmırmı ki, Ermənistan elə bir səksəkiyə qapılıb, bir addım atmaqla 2 addım, 3 addım geriyə atır. Sanki kiməsə bunlar sübut eləməyə çalışırlar ki, yox, biz Azərbaycanla barışıq niyyətində deyilik. Əksinə, biz vaxt tuturuq ki, yenidən bir qarşı durma kampaniyalarına başlayaq. Çünki eskalasiya formalaşır, yox yerdən də üzə çıxa bilər də. Biz bunu bilirik, buna bələdik bu təcrübəyə, mənfur təcrübəyə hətta mən deyərdim. Bax, nəyə görə Ermənistan yenə də vaxt itkisinə yol verir, çalışmır ki, məsəl üçün Azərbaycanın atdığı addımlarla bağlı yolların çəkilməsidir, kommunikasiyaların hazırlanmasıdır və s. Biz tərəfdən işlər, necə deyirlər, tam bir miqyasda həyata keçilir. Ermənistan tərəfində boşluqdur, heç bir şey etmirlər. Nəyə görə bunlar tələsmirlər? Tofiq müəllim, siz düz dediniz, bu təəssüflər olsun ki, bax o ötən illərin təcrübəsindən dırnaq arasında istifadə edərək yenə də həmin bu taktikadan onlar taktikanı tətbiq etmək istəyirlər. Yəni ötən illərdə danışıqlar prosesində onlar bütün məsələləri uzatmağa cəhd göstərirdilər və üstünlük verirdilər və bu da onların havadarların maraqlarına əlbəttə ki oynayırdı ki, ümumiyyətlə regionda status quo saxlanılsın, dəyişilməsin, vəziyyət olduğu kimi qalsın. Amma indiki şəraitdə bu cür siyasətin aparılması məntiqə uyğun deyil. Yəni o vaxt da məntiqə uyğun deyildi. Niyə? Çünki status quo əslində dəyişilib real olaraq. Kağızda yalnız qalmışdı və onun darmadağın olması da göz önündə idi. İkinci Qarabağ müharibəsi zamanı həmin bu status quo kağızda da darmadağın olunub və reallıqda da darmadağın olunub. İndi isə yeni bir mərhələ hökm sürür və regionda yeni proseslər baş verir. Ermənistan əslində bu proseslərdə fəal iştirak etməlidir. Niyə? Çünki əgər Ermənistan özünü blokadaya salmış Ermənistan bu blokadadan çıxmaq istəyirsə, bu proseslərə fəal şəkildə qoşulmalıdır və hətta təşəbbüs irəli sürməli, təşəbbüslər irəli sürməli. Niyə? Çünki bu onların maraqlarına uyğundur. Amma əksinə biz görürük ki, Ermənistan tərəfi yox, Azərbaycan tərəfi təşəbbüslə çıxış edir. Sülh sazişinin bağlanması ilə bağlı təşəbbüs Azərbaycandan gəlib, tranzit yolların açılması ilə bağlı Azərbaycandan təşəbbüs gəlib. Digər məsələlərdə Azərbaycan təşəbbüskar qismində çıxış eləyir. Ermənistan sanki bu təşəbbüsləri ya söndürməyə istəyir, yaxud da onları bir qədər elə bil ki, o təşəbbüslərdən özünü yəni kənarda saxlamaq istəyir. Ancaq sonradan, yəni yenə də tarix göstərir ki, müəyyən vaxtdan sonra məcbur olub bu təşəbbüslərə qoşulur. Əvvəlcə yox deyir, sonra təşəbbüslərə qoşulur. Amma bu vaxt itkisi deməli şəraitində baş verir ki, bu da Ermənistanın əslində xeyrinə deyil. Niyə onlar bu tarixdən nəticə çıxartmaq istəmirlər? Bu başqa bir məsələdir. Yəqin ki, şuurlarda dəyişiklik baş verməlidir. Onlarda mentallıqda dəyişmək lazımdır. Yəni, vəziyyətə başqa cür baxmaq lazımdır. Ancaq, baxın, hadisələr, regionda gedən proseslər, Azərbaycan o cümlədən başçılığı altında gedən proseslər artıq Ermənistanı məcbur eləyir o və ya digər addım atsın. Məcbur elə, amma bunlar tələsmirlər də yenə, biz görürük. Tələsmirlərsə, biz tarix də yenə göstərir ki, yenə də özləri itirmiş olacaqlar. Əlbəttə, digər oyunçular bunları gözləməyəcək, yenə də başqa seçim edəcəklər. İtirən özləri olacaq. Tamam. İlqar müəllim, bax,
Belə bir təəssürat da oyanır ki, Ermənistanda o əsas kəsim var da, qərar qəbul edən. İndi rəhbərlik qalsın bir yana. Digər tərəfdən müxtəlif cinahlar var. Spektrdə məsəl üçün sağçılar var, solçular var, Rusiya pərəstləri var, qərb pərəstləri var, nə bilim, üçüncü tərəfin pərəstləri var və s. Onlar elə sanki fobiyalar təzyiqi altında yaşayırlar. Məsəl üçün, bax, indi belə bir fikir formalaşıb ki, güya Ukrayna-Rusiya qarşı durması bitdikdən sonra Rusiya bura müdaxilə edəcək, Ermənistanın vəziyyəti gərgin olacaq. Digərləri deyirlər ki, Azərbaycan strateji resursunu çoxaltdıqca Ermənistanın üzərində risklər artır, bizə hücum ola bilər və s. Bax, bunlar nəyə hesablanıb? Nə ilə bağlıdır bunlar? Məsəl üçün, bütün dünyada indi Ukrayna-Rusiya ya Rusiya-Ukrayna müharibəsinin bitməsi ilə bağlı bir coşqu yaranıb ki, deyəsən 28 bənddən ibarət orada razılaşma əldə olunacaq. Yəni, insanlar müharibənin sonunu istəyirlər. Amma sanki bu müharibənin sona çatması Ermənistanda qayğılar yaradır ki, birdən Rusiya bizə tərəf silah göndərər və s. Ya da ki, Azərbaycanın gücü artır, Azərbaycan bizə artıq yeni təhdidlərlə müraciət edə bilər ya yönələ bilər. Bax, bu fobiyaların axı necə deyirəm, bir xeyri var. Nəyə görə bunlar bu fobiyaları həm də tirajlayırlar və eləcə də insanları onların təsir altına salırlar? Əslində bu fobiyaları tirajlayan siyasi qruplar var, qüvvələr var. Biz onları yaxşı tanıyırıq. O vaxtıyla Ermənistanda hakimiyyətdə olmuş qruplardır ki, onlar həmən bu narativləri, yəni insanların beyinlərində olan fikirlərini saxlamaq istəyirlər. Reallıq, yəni baş verən reallıq regionda, elə Ermənistanın özündə baş verən proseslər ona bu tezislərə deməli qarşı çıxırlar. Niyə? Çünki insanlar da görürlər ki, Azərbaycan əgər istəsəydi, Ermənistana basqın eləsəydi, elə indilərdə eləyərdi. Niyə? Kimi gözləməlidir? Yox, ya da ki, 44 günlük müharibə, onlar da bir uzun sürən müharibə kampaniyası. Biz Ermənistanın özündə, necə deyim, yəni gücümüzə görə bacamız. Çünki biz Ermənistan tərəfindən işğal siyasətinin şahidi olduq. Amma biz Ermənistana işğal, belə deyək, planları ilə yanaşmadıq. Sadəcə öz torpaqlarımızı azad etdik. Yəni bizim gücümüz onsuz da çoxdur. Tamamilə düzdür. Bunları hamısını nəzərə alsaq, yəni insanlar da fikirləşirlər ki, bunu eləyən bir ölkə, etmək istəyən bir ölkə onu edərdi, çoxdan edərdi. Niyə? Kimi gözləməlidir? Rusiyanı gözləməlidir, Ukraynanı gözləməlidir, ya kimisə gözləməlidir. Amma yeri gəlmişkən o da demək lazımdır ki, son bir neçə həftə bundan öncə belə bir Amerika Birləşmiş Ştatlarının rəsmilərinin biri belə bir açıqlama ilə çıxış eləmişdi ki, Donald Trump Prezident İlham Əliyevə müraciət eləyəndə soruşmuşdu axı, siz niyə bu müharibə zamanında dayanmısınız? Sizin bütün imkanlarınız vardı. Bəli, imkan vardınız ki, irəli getsəydiniz, yəni bütün məsələləri də çözə bilərdiniz. Amma Prezident İlham Əliyev o vaxt dedi ki, biz məqsədlərimizə çatmışıq. Bizim digər ölkələrin və ölkənin o biri qarşıda dayanan tərəfin, bəli, ərazilərində gözümüz yoxdur və bizim niyyətlərimiz də yoxdur orada. Heç bir hərbi siyasi məqsədlərimiz, hədəfimiz yoxdur ölkədə. Bu da onun alicənablığını, Azərbaycanın elə sülhpərvərliyini göstərir. Bəli, biz daim alicənablıqla hərəkət edirik və göstərir ki, bəli, biz xırdaçı deyilik. Əslində bu da bir mesajdır. Çünki Ermənistan sosial şəbəkələrində və Ermənistan kütləvi informasiya vasitələrində bu məsələ ilə bağlı açıqlamalar vardı. Yəni onlar eşidiblər, görüblər, oxuyublar, dərk eləməyə başlayırlar ki, doğrudan da Azərbaycan siyasi məqsədləri tam fərqlidir. Amma yenə də bu revanşist qrupların, Qarabağ klanın, törtöküntülərin fikirləri yaxud da ideyaları ondan ibarətdir ki, Ermənistan cəmiyyəti daim xof içində, qorxu içində, Azərbaycana qarşı, Türkiyə qarşı xof içində yaşasınlar və ona görə də özlərini güya sığortalamaqla onlar hansısa bir tədbir görməlidir. Bunların fikri ilə Paşinyan elə bil ki, Azərbaycanın və Türkiyənin adamıdır və absurd bir fikirdir və Ermənistanı satmaq istəyir və s. Ona görə də bax bu cür xülyalar, nə bilim, iddialar,
teoriyalar, heç bir əsası olmayan əfsanələr yer alırlar Ermənistan kütləvi informasiya vasitələrində. Və insanlar da belə bir şuurlarında belə bir dönüşlər yaradırlar ki, güya bəli, biz düzgün yolda deyilik, gərək Paşinyan xəttini biz dəyişək və s. Yeri gəlmişik, bugün Ermənistan cəmiyyətinin nümayəndələri ilə görüşən Azərbaycan prezidentinin köməkçisi cənab Hikmət Hacıyev demişdi ki, açıq demişdi ki, Azərbaycanın heç bir siyasi və yaxud da hərbi siyasi Ermənistanda məqsədi yoxdur. Bizim istəyimiz ondan deyil ki, Ermənistan hansı əraziləri biz sadəcə sülh istəyirik və münasibətlərin bərpa olunmasını istəyirik. Sonuncu məqam qaldı. İlqar müəllim, mən istəyirəm qısaca buna cavab verəsiniz. Bax, bizim soydaşlarımızın Qərbi Zəngəzura qayıdışı. Yəni, sizə elə gəlmirmi ki, yəni Ermənistan süni bəhanələri irəli sürməklə məhz bax bu məsələni çalışır, hardasa gündəmdən çıxarsın? Əlbəttə, onlar yenə də həmən xof, qorxu, fobiyalar, onlara bax, bu reallıqları olduğu kimi dərk eləməyə imkan vermir. Onlar yenə Azərbaycanlılardan nəsə belə yəni təhdidlər gözləyirlər. Amma iş orasındadır ki, hadisələr və tarix özü onu göstərir ki, tarixin qarşısına, tarixi proseslərin qarşısını almaq mümkün deyil. Tezi geci ədalət öz yerini tapacaq. Necə ki, 2-ci Qarabağ müharibəsinin nəticəsində bu həqiqət öz yerini tapıb, eyni zamanda digər sonraki illərdə də hadisələr göstərir ki, haqq ədalətin qarşısında dayanmaq mümkün deyil. Ona görə yəni, dayanmaq mümkündür, amma gərək onu qəbul eləyəsən. Yox, onu bilirsiniz necə... Haqq və ədaləti gərək qəbul edəsən və onunla barışasan. Yəni, onlar əgər yalanla gəlirsənsə, onu qəbul etməyəcəksən. Onun qarşısında duruş gətirə bilməyəcəksən. Tamamilə düzdür. Ona görə də heç də şübhəmiz yoxdur ki, vaxt gələcək, Azərbaycanlılar öz doğma yurt yuvalarına qayıdacaq. Yeri gəlmiş ki, onu da demək lazımdır ki, onlar o həmən bu qəsəbələr, sonra kəndlər bizim yolumuzu gözləyirlər. Niyə? Çünki boşdurlar onlar. Ermənilər özləri inkar eləyirlər. Deyirlər ki, inkar eləmirlər. Yəni açıq deyirlər ki, biz özümüz onları mənimsəyə bilmədik. Çünki bizim yerimiz deyil. Bu bir daha onu sübut edir ki, yəni bizim xalqımız qurucu xalqdır, tikən, yaradan xalqdır. Onlar isə bir çox hallarda özlərini dağıdıcı bir stihiya kimi, güc kimi artıq təsdiqləyiblər. Çox təəssüf, çox təəssüf. Ona görə də mən elə söhbətimizin əvvəldə dedim ki, tarixin dərslərinə yaxın olmaq lazımdır ki, onlardan həmişə dərs götürək, qənaətlər çıxaraq. Çox sağ olun İlqar müəllim. Təşəkkür edirəm iştirakınıza görə və təbii ki, bizim hamımızın da ümidimiz bilavasitə onunla bağlıdır ki, tezliklə sülh əlbəttə ki, bərqərar olunub, həm də münasibətlər bərpa olunsun. Çünki insanlara mübadilə, gediş-gəliş, ticarət və sağlam münasibətlər lazımdır. Bu günlük bu qədər. Çox sağ olun ki, bizə diqqət elədiniz. Təşəkkür edirəm. Salamat qalın.